Bəzən bir neçə dərman istifadə etməyimizə baxmayaraq, həyat tərzimizə diqqət etməyimizə baxmayaraq, duzsuz yeməyimizə, hərəkət etməyimizə baxmayaraq, yüksək olan təzyiqimiz nəzarət altına alınmır. Bu hallarda nə etmək olar? Son illər çox populyar olan bütün dünyada renal denervasiya proseduru köməyimizə gəlir və bu prosedur Azərbaycanda sadəcə Məlhəm Beynəlxalq Hospitalda aparılır. Bu prosedurun sayəsində nəzarət oluna bilməyən yüksək təzyiq daha yaxşı nəzarət edilir və bu daha yaxşı nəzarət hər hansı bir riskli vəziyyət keçirməyimizin azalmasına gətirib çıxardır. İnsult və infarkt riskimizi azaldır. Prosedurun məqsədi nədir? Böyrək damarlarımızın ətrafında xüsusi sinirlər var ki, hansı ki, yüksək təzyiqin yaranması və saxlanılmasında böyük rol oynayır. Biz bu prosedur vasitəsilə o sinirlərin ləğvini əldə edirik və arterial təzyiq yenidən nəzarət altına alınır.